Düşmən isə alt niyyətindən əl çəkmək bilmir ki, bilmir. Ermənistan Silahlı Qüvvələrinin bölmələri yenidən Tovuz rayonunun Dondarquşu kəndini irişaplı silahlardan və artilleriya qurğularından atəşə tutublar. Hədəf isə növbəti dəfə yaşayış evləri olub. Kəndə mərmilərin düşməsi nəticəsində 72 yaşlı Telarə Əliyevaya məxsus fərdi yaşayış evinə, 39 yaşlı Samirə Əliyevaya, 47 yaşlı Aydın Hüseynova və 34 yaşlı Zeynal Rüssamova məxsus həyətyanı torpaq sahələrinə ciddi ziyan dəyib. Düşmənin bu acizliyi kənd sakitlərini qətiyyən qorxutmur. Onlar doğma torpaqlarına, evlərinə daha da bağlanırlar. Allah bizim o orduya həmişə qoy can sağlığı versin. Qoy həmişə vuran əlləri olsun. Biz örgənmişəm, yenə deyirəm, mən veteran işləkçi, müharibə işləkçisəm. Mən belə şeylərə, yəni ki, örgəşmişəm, fərq eləmir məndən türü. Yəni, zamanat onu kimi. Bizim o hərbçilərdən biz fəxr eləyirik. Allah onların köməyində dursun. Güvənirik, əlbəttə onlara güvənirik. Onların sayəsində biz burada evimizdə, işimizdə otururuq. Burada həmişə olur, biz alışmışıq bu zada atışmaya. Donda su kəndinə dünən bir neçə ağır toplardan mərmilər düşüb, bir neçə evə düşüb, ziyanlıq olmasa, tələfat olmasa da evlərə ziyan dəyib. Yeri cəmaatımız, bütün kənd cəmaatı olaraq hamısı yerindədir. Heç biri evindən çıxmağa tələsmir. Çıxmayır, öz işinə, gücünə məşğuldur. Ordumuza güvənirik. Ordumuz güclü, ordumuz var Azərbaycanın. Hal-hazırda da biz orduya güvənərək onun arxasında durmuşuq.